Herkese salam, kanalımıza hoş geldiniz. Geçen videomda mən bu böğürtkanı çekmiştim. Tikansız böğürtkan demiştim. Baxın, kolunda bir dənə tikan yoxdur. Bir dənə tikan olmur bunun kolunda. Bu çok qəşəng olur. Çoxu yorum geldi ki, yox bu böğürtkan değil, bu moruqdur, səhv salırsan. Yox, böğürtkandır, moruq değil. Baxın, çiçək yerleri də var. Üzüm salxımı kimi böğürtkanlar olur. Keçen il getirmişdi, inşallah bu il de getirecekdi, yani bu il hala daha da çok getirecek. Her yerde çiçek yerleri var. İndi ben size moruğu görsedim, siz de moruğa bakın, görün ki bu böğürtkandı ya da moruqdu. Yusuf da burada kertenkelə tapıbdı. Buna bak hala. Nətərdə durup sakitcə baxır. Bu niye gitmir taş atın? Ay gitti. Moruq kolu bu da. Baxın üstünde de getiribdi hamısı. Kırmızı moruqdur. Hala moruğun kolunda bir balaca tikanlar var. Balaca balaca. Ama o böğürtkanda yoxdur. Düzdür. Mən böğürtkan görmüşüm atam gilin həyətinde. Ama ki tikanlı böğürtkan görmüşüm. Tikansız böğürtkanı mən geldim burada gördüm. Həqiqətən. Mən də görməmişdim. Bu da bizim moruq kolumuzdur. Yani mən moruqla böyürtkanı səhv salmıram. Burada da quruyanları var. Heç təmizləməmişim. Bunları da təmizləyib götürəcəm. Güzdə hələ çox yoxdur ama uşaqların yeməyinə olur həyətdə. Nə qarırsan? Skora yetişəcək. Skora yetişəcək, hə. Yusuf məktəbə gedəndə demişdim, ha, pomidor yumurta pişirirsən. Pomidor yumurtasını da pişirdim, hazır koydum. İndi gedirəm məktəbdən gətirəm. Gəlsin, yesin. Deyə Yusuf da gəlir, çıxıbdır. Oxumuruq. Oxumursuz? Ha, gel. Birinci gün oxumursun. Yaz, Saş. Evə gedirsə, bax, başlıqların talqa görür. Getməzsin, fotoğrafı təşdiq alınırdı. Niyə? Uşaq trafət gedirdi məktəbə. Hə. Dur, uşaqlar başladı talqa çağırır. Mən bilmədim yenə. Olsun. Kitapları zınaraq verirsiniz? 28-i. 28-i. Bağlansaydı canın qutarardı, elə. Birinci gününü yoxmursunuz ki? Hə? Hə? Birinci gününü yoxmursunuz? O bu ekzamı yazırlar. Hə. Sarı güle bak, yüz günü geçti. İyisi de geçti bunun. Güllərə bax, yenə qəşəngdirlər. Mən etdiyim güllərdəndir. Bunlar amma tez əkdi. Deyə gəl buradan gedək Səid. Burada suluyurlar, hə. Oradaydı də sən.
bir dənə papka alacaq. Bütün şəhəri fırlandıq. Ay, orada toy var. Toy. Şəkil çəkdirirlər. Hı? Da. Gəlinlə bəyə. Gəlinlə bəyə baxın. Şəkil çəkdirirlər. Hə, deyək gəlinlə bəyə maşını. Nə sadə bəzəkdir. Yerin rahatdır, Yusuf. Yoruldun məktəbdə, indi burada uzanıbsan. Nə bax, ay. Ay? Hə, dərsin yoxdur sənin? Yox. Muhadına verdi da sen. Hı. Hı, yaxşı, yat, yat dincel, istirahat elə. Mam, baba. Bu dəqiq yıxılasan. Baba. Dur, başı dur. Gör, ne büyük şey oldu. Ha, ki geçeyim, tez elə.